Qızlar, hamıya salam. Mənim adım Madonna və bu mənim ilk vlogumdur. Vlogumu gərək dünən başlamalıydım, amma ki sandım ki səhər duranda və ayıq olanda daha yaxşı alınacaq. Plus sizə öz təzə aldığım məhsullarımı göstərəcəm, hansı ki 8 martda valideynlərim mənə pul göndərib, mən də özümə hədiyyə eləmişəm. Hazırda səhərdir, üzüm də biraz şişib. Mən də konservatoriyaya hazırlaşıram. Bu arada bəli, mən konservatoriyada oxuyuram. Bakı Musiqi Akademiyasında, Bakı şəhərində və sizə öz aldığım məhsullarımı göstərmək istəyirəm. Bəlkə də sizə maraqlı olacaq. İlk olaraq aldığım məhsullardan biri olub belə bir sıvırıtka. Sanki nəmləndiricidir. Böyle bir şeyler. Mən ilk dəfədir ki, belə bir variantı sıvırıtka almışam. Çünki bundan qabaq həmişə krem istifadə edirdim və sanıram ki, həqiqətən də bu daha yaxşıdır. Çünki daha tez yayılır və daha tez qoruyur sanki. Belə bir hair parfüm almışam. Əslində qızlar, inanırsınız ki, bunun 4 variantı var idi. 4'ü də o qədər qəşəng idi ki, mən həqiqətən də çox qərarsız qalmışdım. Mağazadakı qızlar, hansı ki satıcı idilər, qıraqdan baxıb səmimi variantda gülürdülər. Mənimlə bir yerdə onsuz. Soruşurdum ki, hansı daha yaxşıdır? Çünki o qədər gözəl idi ki, hər bir, bütün yəni iyilər çox qəşəng idi bu firmanın. Və bunu seçdiyimə görə peşman deyiləm, çünki iyisi çox mükəmməldir. Saçlarımı vurmuşam. Dünən saçlarımı yumuşam bu arada. İstəyirəm ki, belə buruq-buruq bir gün olsun. Onu da sizə göstərəcəm. Belə bir variantlı mini salfetkalar özüm alıram. Həmişə də sumkada saxlayıram, çünki normaldır yəni. Belə bir özümə dodaq üçün gel almışam. Bu Koreyanın dodaq gelidir və həqiqətən də dodaqları çox qəşəng nəmləndirir. Ən xoşuma gələn şey odur ki, sanki biraz belə buz kimi bir effekt verir. Sonra qızlar, ən sevdiyim karandaş Vivienne Sabo Volume 03. Bu karandaş çox qəşəngdir, amma çox tez bitir. Plus qiyməti biraz adi karandaşlardan üstündür, amma yenə də normaldır, yəni o qədər də baha deyil. Qalan məhsulları birazdan göstərəcəm. Bu arada qızlar, Azərbaycan dilində mən çətinlik çəkirəm, çünki 3 il əvvəl bura köçmüşəm. İndi də qızlar, yığışırıq sizlə konservatoriyaya. Görün makyaj olaraq nə edə bilərəm. Bu arada həmişə Get Ready With Me çəkmək istəyirdim. Yəni belə olun deyə sonradan. Amma ki, nədənsə heç vaxt alınmayıb. Sanki o qədər öyrəşmişəm ki, arxa fonda daha nəsə qoşum, daha nəyəsə baxım. Bu arada indi də bunu edə bilərəm. Makyajımız bugün belə alındı. İndi saçlarımızı da açarıq və geyim falan da taparıq. Mən də sizə davamını çəkəcəm. Və nəhayət ki, mən evdən çıxdım qızlar, gedirəm konservatoriyaya. Burada isə dərk edirəm ki, nə qədər qəşəng saçlarım alınıb dərsdə. Sonradan biz qrup yoldaşımla getdik 28 mola, orada parfüm falan baxdıq. Və burada da onu dərk edirik ki, nə qədər də bir-birimizə oxşuyuruq. Həqiqətən də bizə bunu çoxdan və çox deyirlər ki, biz nə qədər oxşuyuruq. Hətta mən burada deyirəm ki, güləndə lap daha çox oxşuyuruq. Obşən burada da mənə çox gözəl bir hədiyyə verdilər. Güllər falan, fistan. Qızlar, arxa fonda bir dənə qulaq.
Hoşum qızlar, mən sizə gərək davamını göstərməliydim. Daha nə aldıqlarımdan şkafımı yüngül var palet elədim, elə bir ki, eybi yox. İlk öncə mən sizə bunu göstərim. Deməli, mən bundan qabaq sanki bunu almışdım. Bu Olin 15 1-də sanki saçları termozaşiti kimi, yəni saçları qoruyur. Sizin fenlərinizdən, sizin saçlarını düzləşdirən fenlərinizdən, nə bilim, buruq eləyən priborlardan, yəni belə başlayalım. Bunu həmişə mən istifadə edirdim, həm Rusiyada, həm burada. Sadəcə olaraq sanki Rusiyada daha yaxşı keyfiyyəti var idi bunun. Arzumda almışam və arzumda o qədər də keyfiyyətli sanki çıxmadı. Bilmirəm niyə, nədən, bəlkə də siz bilərsiniz, rəylərdə yaza bilərsiniz. Sonradan qərar verdim ki, bunu alım. Bu da Urbandır. Sanki rozmarinovi yağla belə bir termozaşitadır. Amma bu sanki süd kimi bir şeylər falan kimi də gedir. Məsələ oradadır ki, işte bu saçın uzanmağına həqiqətən də kömək eləməlidir və görək necə olacaq. Yəni bugün əslində ilk gün idi istifadə etmişdim. Sonradan da yəni lak vurmuşdum saçlarıma, amma sayılmır. Ki qızlar, mənim günüm zərsiz keçmir. O yüzden də gərək yenidən alım, çünki bunu hardasa bir ay falan istifadə elədim, yəni. Amma ucu sonradan qızlar, mən özümə baxın belə bir Olivia'dan duxu almışam. Əslində bundan istəmirdim, başqasını istirdim. Onu da sizə göstərəcəm. Baxın bundan. Mən bunu çox sevirəm, çox istəyirəm. Cidden çox istəyirəm. Cəmaət də deyir ki, sevgilim niyə yoxdur? Sevgilim necə olacaq əgər kosmetikaya qarşı bu boyda sevgim var, yəni. Sonradan baxın qızlar, belə bir sürmə almışam. Həmişə də bundan istifadə edirəm, çünki cidden çox gözəl alınır. Və bu qaş sabitləndirici baxın günün axırına kimi çox gözəl qaldı. Yəqin ki, sizə yaxşı görsənir. Plus Benefit mənim bronzerim bitdi deyə, imенно quru bronzerim. Bronzer nə idi? Bronzer. В общем, belə bir paletka almışam özümə, Miss Fiji. Bu arada oradan da məni görə bilərsiniz. Bunu çox həqiqətən də bəyəndim. Plus keçən dəfə mən əslində ağ dəri bir insanam. Tonaliniyə baxmayaraq, yəni səhər çəkdiyim momentdə baxa bilərsiniz ki, dərim həqiqətən də ağdır. Burada isə fikir verə bilərsiniz ki, bu biraz çox düntü sanki üzümə, amma ki, hal-hazırda üzümdədir, yəni, və çox da normal görsənir, yəni. Şimdi məsələ oradadır ki, işte mən ilk dəfə bundan əslində almışdım, amma ki 04 yox, 03 rəngində. O da sanki bilirsiniz necə, elə bil ki, oranjıvi belə günəş dəyir üzümə. Yəni biraz o deyil. Yəni o qədər də xoşuma gəlmir. Əslində ilk vlogumdur və mən düşünürəm ki, yəni pis çıxmadı. Bugün əslində 9 martdır. Dünən 8 mart idi, amma ki sanki bütün hədiyyələrim bugün gəlib mənə. Amma çox sevinirəm. Özümə də hədiyyə eləmişəm, plus valideynlərimin təbii ki sayəsində. Amma gerçəkdən öz xasiyyətimdə bir şey dəyişdirmək istəyirəm. Ekonomiyaya başlamaq istəyirəm. Hər dəfə də sanki azdır, amma bu dəfə hiss edirəm ki, sanki hər şeyi aldım. Bir də baxın qızlar, mən bugün belə bir çep hədiyyə kimi almışam. Çox gözəldir məncə. Və sizin o gördüyünüz gülləri də bir yerdə elə almışam. Çox qəşəngdir məncə, çox sevindim, çox qürur duyuram ki, mənim belə bir gözəl ətrafım var. Bizim günümüz bugün belə keçdi. İndi də paltarımı dəyişdirib biraz uzanaram və çalışaram videonu montaj edeyim. İlk vlogum hazır olacaq. Cidden çox düşündüm ki, mənim fişkam nə olsun bu kanalda və nəyə görə tutaq ki, siz məni yadında saxlaya bilərsiniz. Heç bir şey tapmadım, çünki məncə insan yadında qalmaq üçün elə necə var, elə də olmalıdır. O yüzden də qızlar, həmişə necə varsınız, elə də qalın. Kiməsə görə özünü heç vaxt dəyişdirməyin. Sevdim sizi. Bye bye.